daki altı köyün özgürleşmesi esnasındaki duygunuz, hepimiz çok etkilendik. O anları anlatır mısınız? E, o anlar için ne söylemek istersiniz? Bir daha geleyim. O anlar için, o sizin bir ifade var. Bu hisler anlatılmaz, yaşanır. E, doğrudan öyledir. Bu hisleri sadece doğrudan da yaşamak lazımdır. O an. E, bütün beden eskirdi, üreğim eskirdi, sevinçten güç kırmak istiyordum ama stüdyoda özümü gücümle yığdım ki ben sadece başka hareket edemiyorum, ben sakitçe onu çaktırmalıyım ama hiç sürü sakit çaktırma bilmedim ve o sevincim artık söz yaşlarımla birlikte... E, Yəni bir uza verdi özünü. Çox həyecanlı idim. Çünki biz 27 ildi, 30 ilə yaxındı ki, biz bu xəbəri gözləyirdik. Və siz təsəvvür eləyin, mən həmin illər uşaq olmuşam, Dağlı Qarabağ işğal olunanda mən uşaq olmuşam, amma bu gün onun işğaldan azad olunması xəbərini demək mənə qismət oldu. Möhtəşəm bir hiss idi və əminəm ki bu zəfərimizi davamı olacaq, ardı olacaq. Və biz bununla durmayacağıq. E, Torpaqlarımız daha çox geri qaydadılacaq. İnşallah bu xəbəri də özümə söz vermişəm ki, onu ağlamayacağam, amma onu belə gülərək, sübünərək e, zəfər xəbərini deyəcəyəm ki, e, biz artıq e, bu şanlı xalqımızı, xocalığımızı və digər alınma rayonlarımızdan azad etmişik. İnşallah Allah səbəb bizə onları nəsib eləsin. Allah hər zaman haqqın yanındadır, doğrunun yanındadır. Biz buna inanmışıq. Bir müsəlman olaraq biz bunu bilirik ki, Allah hər zaman haqqın yanında olur və bu gün o şəhidlərimizin də geri qayıtması elə bunun bariz nümunəsidir. Bu davamlı olacaq, inşallah deyə düşünürəm. Çox həyecanlı idim, amma Çox sevinirəm. Çox sevinirəm ki, e, nə yaxşı ki, o xəbəri demək mənə qismət oldu. Və yaxudsa kimin deməsindən asılı olmayaraq, tənsək həmkarlarımız deyilsə desin. Təki biz qələbə xəbəri eşidək. Biz e, o xəbərlərin arzusudur. Yəni o xəbərləri 27 gündür biz gözləyirik ki, otoritarlarımız işğaldan azad olunsun siz bilirsiniz dağlıq Qaraqov bizim üçün hər şeydir. Dağlıq Qaraqov bizim yarım qalmış arzularımızdır. Mən bunu bir çox müsahibələrimdə dedim ki, e, Qaraqov həmin torpaqlarda anasının, atasının məzarı olan insanların yarım qalmış arzılarıdır ki, bunlar onlar bu gün gedib öz məzarlarına bax çəkə bilmirlər. Ümumiyyətlə o məzarlar bağlıdır mı ki, Ermənlər hamısını dağıdıblar. Ermənlər orada azərbaycanlılara nə var, hamısını dağıdıqlar. O qədər dəhşi millətlər ki, o qədər qışqılıya meylli millətlər ki, biz 30 ildir, sürgün təftindəyik. Biz 30 ilə yaxındı ki, ancaq sülh istəyirik. Sürgünlə torpaqlarımızı geri qaytarmaq istəyirik. Yəni biz işğalçı dövlət deyilik, müharibə istəmirik və biz istəyirik ki, torpaqlarımız geri qaytsın. Çünki o torpaqların yəni, işğal olunması belə bu özünəsilik, vandalizmin e, bariz nümunəsidir. Biz e, 30 ilə yaxındır artıq bu danışıqlar gedir, proseslər gedir, sülhən həll olunmalı, olunmalıdır, amma təsdiq nəticə yoxdur hələ ki. Və ayın 27-si günü, eee, təxmin, yəni o iş başçısının siyasətinin davamı idi. Yəni biz başlatmadığımız halda isə onlar başladılar. Yəni onlar ilk hərəkəmləri elədilər. Atilyə quruglanma, atəş, atilyə quruglanma, atəş açmağa başladılar. Özdə əskirlərə deyir, mülki əhaliyə. Siz ə, təsəvvür elmirsiniz ki, 2 gündür. 2 günün içində 10 nəfər mülki əhali dünyasını dəyişib. 29 nəfər yaralı var. Onlar bizim əskirlərimizlə döyüşəcək ürəkdə deyillər, savaşacaq ürəkdə deyillər. Onlar sakit, sakit öz ə, ə, həyatını yaşayan İkinci əhaliyə qarşı silahlı hatırlar. Mən istəyirəm sizə bir şəkil göstərim. Dünən bir e, Naftalan şəhərimizdə onlardan bir evə daxil olurlar və bir ailənin 500-də həlak oldu. Həmin ailənin e, üzvlərindən üç uşaq var. Baxın, məktəblidirlər. Məktəblər, hə, heç bir günahları yoxdur bunların. Niyə bunlar dünyasını dəyişməlidir? Biz nə vaxta qədər övladlarımızın e, ölməsinə göz yummalıyıq? Niyə Birliyi buna bir dur demir? Niyə Ermənistanı işğalçı siyasətindən əl çəkməyə çağırmır heç bir dövlət? Baxın. 92-ci ildir. 1992-ci ildə, üzr istəyirəm. 1992-ci ildə Xocalı faciəsindən çıxılan rəslərdir bunlar. Yenə uşaqlar, ziyan vurduqları yenə körpələrdir. Və 2010-cu ildə daha bir dinç sayt Nənəsizlə birlikdə həyatda oynayarsan, Erməni məməlisindən dünyasını dəyişib bunlar. Üsbində neçə il keçib? 27-30 ilə yaxın keçib, 92-dən 2020-ci ilə yaxın. Amma heç bir şey dəyişməyib. Bu insanların xüsusiyyətindən heç bir şey dəyişməyib. Onlar yenə də öz vəzliiklərinə davam edirlər yeni öz iş iş işğalçı siyasətlərinə davam edirlər və Azərbaycan torpaqlarına göz dikirlər. Biz cəhab prezident çox yaxşı söz deyir. Müəllimlər prezidentimiz İlham Əliyevin bir sözü var ki, biz öz torpaqlarımız uğrunda savaşıb, öz torpaqlarımızda savaşıq. Öz torpaqlarımızda təhsil keçiririk, öz torpaqlarımızda, yəni erməniləri oradan dəf edirik. Əgər erməni orda ölmək istəmirsə, çıxın gitsin öz torpağının. ortaklarda. Tekrardan o o ana dönersek Türkiye'deki e, sevgi gösterileri ve Türkiye'nin e, şu anki desteği için ne düşünüyorsunuz? Türk halkını ne söylemek istersiniz? Yeni e, bütün toprakların özgürleştireceği haberi inşallah sizden duyarız. Çünkü hep acılı haberler duyduk. Ermenistan'da hep ölüm, e, sivil vatandaşların atılan bombalar, Bundan sonrası için artık yüzümüzü güldürecek haberleri daha çok duyacağız gibime geliyor. Siz Türk halkına <laughs> ve bundan sonraki gidişat için ne düşünüyorsunuz? Bundan sonraki gidişatı inşallah zaman gösterecek. Onu ben e, şimdiden demeyim, e, düşünmüyorum doğru olur. İnşallah zaman gösterecek. Biz tezliyle güçlü ordumuzun daha da talebe çalacağını göreceğiz. E, ve... ritlərin dəstəyinə gəlincə möhtəşəmlidir. Və o öz yaşını bizimlə birlikdə axıdan üzün sevincimizə bizimlə birlikdə şərik olan, bizi özünü özündən bilən, ailəsindən bilən hər kəsə təşəkkür edirəm. Mən çoxlu mesajlar aldıq şirkətdən. Eee kimi olarkı əksəriyyəti 40 yaş üstündə idi və o insanlar mənə qızım övladım, paçım deməyə müraciət edirdə. Mən o qədər xoşlaşdım, o qədər sevincliyəm və artıq 2-3 gün keçib üstündən mesajların ard-arası kəsilmir. Yenə yazırlar ki, səninlə təhsil edirəm, səninlə gurur duyuruq. 50 nolu günmən də sizinlə təhsil edirəm. Sizləri çox sevirəm. Türkiyə, Azərbaycan eyni millətisiz. Türk millətiyiy sadəcə dövlətlərimiz ayrıdır. Bizim ə, Uğurlarımızın Heydər Əliyevin dediyi bir söz var idi. Bir millət, iki dövlət. Bəli, biz bir millətin iki dövlətiyiz sadəcə. Bizim bütün sevinclərimiz də, bütün kədərlərimiz də bizimdir, hər ikimizindir. Və Türklərdən yenə deyirəm, inanılmaz dəstək gördük ki, təkcə bunu xalq olaraq görmürük, dövlət səviyyəsində də dünyaya da biz bunu sübut elədik ki, Xanal Rəcəp Tayyib Ərdoğan deyildi ki, Azərbaycanın isteyəklə olacaq. Azərbaycan nə deyirsə o olacaq. Biz hər zaman Azərbaycanın dediklərini dəstəkləyirik, onlara dəstək, onların yanındayıq. Yəni bizim qardaşlığımızı heç bir, eee, düşünmürəm ki, heç bir problem nəsə onu sıxa bilər nə sözü göz altına qoya bilər bizim qardaşlığımız əbədidir bizim dostluğumuz əbədidir uğurlarımızda birlikdə sevinərik kədərli günlərimizdə birlikdə kədərlənərik Allah zəfərli günlərimizi bol eləsin mən bu gün e, canlı yayımda olanda ifada e, gördüm ispartadan daha sonra Məsnə idir, səhv etmirəmsə, İstanbulun özündə idi. Çoxlu, çoxlu o dedik də dəstəy açdılar keçirdilirdi. Hətta İSparta da 50 nəfər artıq e, Azərbaycan ordusunda qorutmaq üçün müraciət eləmişdi. Söylənildi ki, Ankaradakı konsulluğa göndəriləcək həmin o müraciətlər. Bu bağdaşlığın, bu birliğin, bu dostluğun <laughs> emin bütün dünya da bunu görür. E, Düşünen ki bu artık söze, artık izaha ihtiyacı yoktur. Sizi sevdiğim, eminim ki siz de bizi sevirsiniz. Çok çok teşekkür ederim. Son olarak şunu soracağım Jelani. Bu Türkiye'deki medya, medya kesinlikle destek için elinden gelen şu an her şey yapıyor açıklamalarla. Orada vatandaş Türk medyasını takip ettiğinde neler söylüyor, neler e, dile getiriyor, nasıl bir yorum var? Bir de sizi Türkiye'ye davet edenler oldu mu son olarak? Hele ki e, davet eden olmuyor. E, biz de e, yazan var idi ki e, çok isterdik ki yanımızda olasız biz sizi sinyada ağırlayalım. E, daha da daha şeylidir. Bəs siz oradan öz qələbə xəbərlərinizi bizimlə bölüşərsiz, o sevincinizi bizimlə bölüşərsiz. E, Amma pandemi səbəbindən biz hələ ki bunu eləyə bilmirik. Amma inşallah e, bu koronavirus bəlaçısı da üstümüzdən çəkilsin. E, biz e, tamamilə dünya olaraq buna qalib gələk. Ondan sonra yollarımız da tamamilə açılsın və çıx gələcək gələcəkdə çox sevinirdim sizinlə canlı danışacağam. Və siz qeyd edirsiniz ki, Azərbaycanda insanların həm sizin mediyadan oxunan xəbərlərə, həm də əhval-ruhiyyəsi necədir? Bizim əhval-ruhiyyəmiz çox müsbətdir. Biz çünki özümüzü artıq qələbəyə kötlənmişik məğlubiyyətimizi ümidlə düşünmürük çünki mümkün deyil bu cür güclü ordumuzla biz, biz ancaq irəliləyə bilərik bu cür möhtəşəm qardaşlarımızla biz ancaq irəliləyə bilərik və Azərbaycan xalqı türk mediasında bu ağruzlu savaşla bağlı hansısa bir xəbər oxuyanda bizim qələbəmizi onlar paylaşanda onlar bu cür işıqlandıranda çox sevinir və özümüzü məmni hiss edirik biz ə, bilirik ki ə, yanımızda bizi dəstəyiniz duran, bizimlə bir yumruğu olan, bizimlə əl tükürəy olan bir qardaşımız da var. O da Türklədir. Bunun üçün sizə çox böyük təşəkkür edirik. Mən təşəkkür edirəm. Bu dəstəyin bizim davamlı olması arzulayırıq. İnşallah necəki siz bizim yanımızdasınız. İstənilən halda da Azərbaycan xalqı sizin yanınızdadır. Çünki e, yenə də görüm qardaşlar arasında ümumiyyətlə bunun sözü belə keçməz. Nəsə bir çətinliyiniz olanda siz bizim yanımıza anında e, gəlirsiniz. Biz sizin yanınıza anında gələrik. Yəni qardaşlıq belə olmalıdır. Qoq təşəkkür edirəm hər şey üçün.